Türkiyənin Silivri şəhərində yanan təcili tibbi yardım maşınında 3 aylıq körpə ölüb. Qalan News xəbər verir ki, hadisə şəhərin Xınalı adlanan ərazisində baş verib. Oksigen balonunun partlaması nəticəsində maşın yanmağa başlayıb. Hadisə yerinə dərhal yanğın söndürən və polis briqadaları, eləcə də həkimlər yetişib. Yanğın tez bir zamanda söndürülüb. Maşında olan ananın həyatını xilas etmək mümkün olsa da, 3 aylıq körpə dünyasını dəyişib.